Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugün marketlərdən sevərək aldığınız, içərisi pendirlə doldurulmuş biber tutması, yəni zeytun yağında biber hazırlayacağım. Sizlər də belə gözəl, belə ləzzətli təamı necə hazırlayıram bilmək istəyirsinizsə, videomu sona qədər izləyin. Əməyə hörmət olaraq bəyəni düyməsini basıb, öz gözəl yorumlarınızı bildirməyi də unutmayın. Kiçik hazırlanma qaydasına bizə əlbəttə ki, belə gözəl, təzə, kiçik ölçüdə biberlər lazım olacaqdır. Biberləri axar suyun altında təmiz suyu çıxana qədər yuyuram. Sonra biberlərin baş hissəsini ehmalca kəsirəm. Biraz enli kəsmək lazımdır ki, içərisinə pendir dolduranda əziyyət çəkməyək. Biberlərin baş hissəsini kəsəndə də ehtiyatlı, ehmalca kəsmək lazımdır ki, biberlərin kənarları cırılmasın. Yəni, səliqəli şəkildə alınsın. Artıq biberlərin içərisini təmizləmişəm, hazırdır. İndi isə yuyub təmizlədiyim quru 1 litrlik banka götürürəm. Əvvəlcə bankanın içərisinə 5-6 noxud, 2 diş sarımsaq əlavə edib, hazırladığım biberləri bu bankanın içərisinə səliqəli şəkildə yığıram. Biberləri bankaya yığarkən bərk basıb yığmaq lazım deyil ki, əzilməsin. Birazdan qaynar su əlavə edəcəm, onda yumşalır. Ondan sonra yenə də bankanın içərisində qalmış, yəni yer qalarsa, yenidən bu biberlə doldura bilərsiniz. Biberlərin hamısını dediyim qaydada içərisinə noxud, daha sonra sarımsaq əlavə edib, bütün biberləri bankaların içərisinə doldururam. Biberlərin daha ləzzətli, daha dadlı olması üçün üzərlərinə ədviyyatlar əlavə edirəm. Əvvəlcə 1 çay qaşığı şəkər tozu, qaşığın ucunda biraz limon duzu, qara dənə istiot, kişniş toxumu, bir də belə qaya duzu əlavə edirəm. Üzərinə 1 armudu istəkan sirkə, üzüm sirkəsi əlavə edib, banka dolana qədər qaynar su əlavə edirəm. Qapaqlarını bağlayıb 5 dəqiqə saxlayıram. 5 dəqiqədən sonra bankanın qapağını açıram, çünki biberlər yumşalıb, yenidən bankanın içərisini biberlə doldura bilərik. Biberlərə isti su dəydiyi üçün bankanın içərisində yer olur, onun üzərini də yenidən biberlə doldururam. Əgər bankanın içərisinə su əlavə etmək lazım olsa, biraz da qaynar su əlavə edib, yenidən bankanın qapaqlarını bağlayıram. Bağladıkdan sonra bir dəfə belə çevirirəm ki, sirkə, duz, şəkər tozu, ədviyyatlar bir-birinə qarışsın. Bankaları sərin soyuq yerdə 2 həftə saxlayıram. Saxlayıram ki, biberlər özünü tutsun. Bu biberlər çox belə xırt-xırt şəkildə olmalıdır içərisinə pendir yığanda, həm də rəngi gözəl olmalıdır. Ona görə 2 həftə qaranlıq yerdə saxlayıram. Bir də bu cür qoya bilərsiniz. Ləyənin içərisinə biberləri yığıb üzərinə qaynar su əlavə edə bilərsiniz. Daha sonra aş süzənə yığıb tam suyu süzüldükdən sonra eyni qaydada ədviyyatlar əlavə edib bankaya yığa bilərsiniz. Əvvəlcə dibinə yenə də noxud, onun üzərinə 2 diş sarımsaq, kişniş toxumu, limon duzu, şəkər tozu, qara dənə istiot, sirkə və qaynar su əlavə edib bağlaya bilərsiniz. Artıq 2 həftədə keçibdir. 2 həftədən sonra biberlərin rənginin necə gözəl olduğunu görürsünüz. Biberləri kənara qoyuram və biberin içərisinə yığmaq üçün pendiri hazırlayıram. Bizə ağ, yəni çox da duzlu olmayan pendir lazım olacaqdır. Pendiri əzirəm, üzərinə əvvəlcə çörək otu, daha sonra küncüt əlavə edirəm. Küncütlə çörək otunu əlavə etdikdən sonra yaxşı qarışdırıram ki, pendirlə ədviyyatlar bir-birinə qarışsın. Yenə də qeyd edirəm, çox da duzlu olmayan, yəni pendir götürmək lazımdır.
Pendiri bibərin içərisinə asan yığmaq üçün belə bir torba götürürəm. Yəni şirniyyatlarda istifadə etdiyimiz torbadandır. İçərisini hazırladığım bu pendirlə doldururam. Pendirini hazırlayıb kənara qoyuram və biberləri bankanın içərisindən çıxardıram. Rənginin nə qədər gözəl olduğunu görürsünüz. Sizlər də dediyim bütün püf nöqtələrinə əməl etsəniz, belə gözəl biberlər hazırlamış olacaqsınız. Pendiri yığdığım bu torbanın uc hissəsini kəsirəm. Daha sonra bu biberləri götürüb belə pendirlə içərisini doldururam. İndi qeyd edirəm, bu torba ilə doldurmaq daha asandır. Bu şəkildə ehmalca basaraq, çünki pendirimiz biraz bərkdir deyin, biraz içərisinə yığanda əziyyət çəkəcəksiniz. Ancaq sonda çox gözəl nəticə əldə olunur. Baxın, doldurdum, çox gözəl alındı. Bütün biberlərin hamısını eyni qaydada sıxma torbası ilə pendiri sıxaraq biberləri doldururam. Bir dənəsini də dolduraq. Vaxtınızı çox almaq istəmirəm, video ilə sizi yormaq istəmirəm. Ona görə də 2 dənəsini doldururam ki, necə doldurmaq lazımdır, siz də görəsiniz. Baxın, bunları doldurdum. Artıq biberləri doldurmuşam, hazırdır. Belə gözəl şəkildə biberlər hazır olur. Biberlərin içərisini tam doldurmaq lazımdır ki, biberləri bankaya yığanda əzilməsin, həm də şorobası çox gözəl alınsın. Artıq biberləri doldurmuşam, hazırdır. Qalan biberlərin hamısını eyni qaydada pendirlə doldururam. Gördüyünüz kimi hamısını doldurmuşam. Hazırdır. İndi isə bankalara yığa bilərik. 800 qramlıq banka götürürəm. Yuyub qurudulmuş bankalardır. İçərisini səliqəli şəkildə bu pendirlə doldururam. Yenə də qeyd edirəm, elə yığmaq lazımdır ki, basıb əzmək lazım deyil. Səliqəli şəkildə, yəni böyük ölçülər yerləşirsə böyüklərin, kiçik ölçülər də varsa, kənarlarından kiçik ölçüdə olan pendirləri yığmaq lazımdır. Yəni kiçik ölçüdə olan biberləri saxlayın, banka dolandan sonra üst hissəsinə kiçik ölçülü biberlərdən yığın. Biberlərin daha ləzzətli, daha dadlı olması üçün yanına bir dənə qurudulmuş biberiyə və bir dənə də acı biber qoyuram. Artıq yığmışam, bankalar hazırdır. Üzərinə banka dolana qədər zeytun yağı ilə doldururam. Bütün bankaları eyni qaydada yığıb yanına biberiyə, acı biber qoyduqdan sonra üzərinə çıxan qədər zeytun yağı töküb bankanın qapağını bağlayıb götürürəm. Hazır olmuş bankaları sərin soyuq yerdə saxlayıram. Ən azından 2 həftə saxladıqdan sonra açıb istifadə edə bilərsiniz. İndidən hazırlayıb dadan hər kəsə nuş olsun deyirəm. Sizlər əməyə hörmət olaraq bəyəni düyməsini basıb öz gözəl yorumlarınızı bildirməyi də unutmayın.